Herkese selam ve kanalıma hoş geldiniz. Ben Eliza. Bugün de yeni bir video ile karşınızdayım. Bu videoda hem buraxılış imtihanım necə keçdi, bunun hakkında danışacağım. Hem de ki yine günlük vlog olacak. Videoya başlamazdan önce mənə dəstək olmaq için kanalıma abone olmayı unutmayın. İndi isə gəlin videomuza başlayalım. Bəli dostlar, mən hal-hazırda tarix oxuyuram. Deməli artıq buraxılışı verdik. İndi blok fənlərinə üstünlük vermək lazımdır. Az ilə ədəbiyyat və tarix. Az ilə buraxılışa görə proqramı qurtarmışdıq. Amma ədəbiyyat və tarixdən qalıbdı. Tarixdən hal-hazırda Almaniyanı oxuyuram. Axırıncı Almaniyanı. Və bununla yanaşı dərs qısa olduğuna görə əvvəlki Almaniyalarda təkrarlamağa verməliyəm. Həmçinin güvəndən testini işləmək bunların. Ümumi tarixdən bunu deyə bilərəm ki, axırıncı dərslər həqiqətən çox asandı. İndi hazırlığım sabahları saat 7-dədir. Yəni, indi eləməyə də bilərəm. Sadəcə olaraq, indi boş vaxtım var. Ona görə dedim ki, bu günləri öyrənə bildiyimi öyrənim. Qalanını sabahları öyrənərəm. Düzü, çox dalbadal dərs oxuya bilmirəm. Çünki xəstələnmişəm, qripəm. Yəni, biraz oxuyandan sonra artıq başım ağrıyır. Ona görə gərək biraz oxuyuramsa, gərək fasilə verim. Dostlar, Almaniyanı öyrəndim və yazdım. Təkrar necə sabah saxladım. Dediyim kimi, hazırlığım sabah axşam saat 7-də olduğuna görə təkrarlayıb elə getmək istəyirəm hazırlığa. İndi isə mən sizinlə buraxılış imtihanı necə verdim, bunun haqqında danışmaq istəyirəm. Öncəliklə bunu deyim ki, buraxılış imtihanı gözlədiyimdən daha çətin oldu. Misal üçün, mən keçən ilki imtihanı işləyib elə getmişdim və riyaziyyat da Azərbaycan dildə gözlədiyimdən daha çətin gəldi. Riyaziyyatdan qapalı suallar asan idi, amma açıq suallar, xüsusilə də ətraflı cavab tələb olunan açıq tapşırıqlar çox çətin gəldi mənə. Misal üçün, o ətraflı cavab tələb olunanlardan heç nə yaza bilmədim. Elə əsas da balı o verirdi. Mənim riyaziyyatım zəifdir onsuz da. Mən onsuz da riyaziyyatımdan yüksək bir bal gözləmirdim. Amma bu dərəcədə açıq sualları çətin yazacaqlarını düzü təxmin eləmirdim. Ən asan fən ingilis dili idi. Yəni ki, ingilis dilində çətin sual saydılar həqiqətən 200-ü, yəni keçə bilməzdim. İnanın, indi də 200-ü keçdiyimdən tam belə əmin danışa bilmirəm. Çünki Azərbaycan dilinin açıq sualları bilmirəm, yəni tam bal verəcəklər yoxsa yarım verəcəklər. Bəzi şübhəli qaldığım suallar var. Bunu da deyim ki, buraxılışın cavabını bilirəm çalışacaqsınız, amma deməyəcəm. Blok imtihanından da balımı yığandan sonra ikisinin birləşmiş balını demək istəyirəm. Çünki buraxılışdan dediyim kimi riyaziyyata görə yüksək nəticə gözləmirəm. Həmçinin Azərbaycan dilinin mən 5 mart imtihanı verdim. Telekinez mətni mənə çox çətin gəldi. Mən normalda mətin işləyəndə maksimum mənim 3 səhvim çıxır. Amma ki, artıq telekinez mətnindən bir çox səhvim var. Qayda asan idi. Birinci mətində yenə asan idi. Amma ki, ikinci mətində həqiqətən çox çətini çəkdim. Baxın, mətni anlamasında çətini çəkmədim. Suallar mənə çox gəliz gəldi. Yəni, elə sual oldu ki, məndən nə tələb eləyir? Yəni, cavabda məndən nə yazmağımı istəyir? Həqiqətən bilmədim də. Yəni, bəzi tapışırıqlar var idi ki, mən heç o tipdə, misal üçün, mətn sualı işləməmişdim. İlk dəfə idi ki, mən o tipdə görürdüm. Halbuki mən, yəni, hazırlıq müəlliməm mənə gündə 8 mətin düşünün işlədirdi. 15 dəqiqə verirdi bir mətnə. Həmçinin, yəni, biz sürətli şəkildə günə 8 mətin yazırdıq. Hər mətnə də 15 dəqiqə, 20 dəqiqə vaxt ayırırdı. Normalda mən mətnlərin ikisini birlikdə maksimum, yəni 50 dəqiqə yazmalıydım. Amma mənim mətnlərə 1 saat yarım deyərdim, vaxtım getdi.
Baxın, ardıcıllığı bu şəkildə elədim. Birinci ingilis dilini elədim. Ondan sonra keçdim riyaziyyata. Daha sonra gördüm riyaziyyatın açıqları nəsə çətin gəlir və Azərbaycan dilinin mətnləri də hələ durur deyə. Dedim ki, Azərbaycan dilini keçim. Azərbaycan dili dedim asan olardı. Tez qutarıram. Sonra riyaziyyata geri qayıdaram. Yenə ikinci dəfə baxaram. Amma mətnlər mənə o qədər çətin gəldi ki, düşünün, axırıncı 15 dəqiqədə xəbərdarlıq eləyirlər axı. Bir də onda gördüm ki, mənim telekiniz mətnimin açıq sualları 3 dənə açıq sualım qalıb, həmçinin riyaziyyatı da kodlaşdırmamışam və ikinci dəfə riyaziyyata baxmağa ümumiyyətlə vaxtım qalmır. Yəni mən o son 15 dəqiqəyə tez Azərbaycan dilindən o açıq sualları yazmağa çalışmışam. Heç bilmirəm necə yazdım. İnşallah yəni tam bal verərlər. Daha sonra da tez riyaziyyatı kodlaşdırmışam. Yəni ki, bu şəkildə oldu. Bir dənə yəni ingilis dilini mənə görə asan salmışlar. Yəni ingilis dilini də çətin salsaydılar, həqiqətən bilmirəm də axırım necə olardı. Həmçinin görürəm xəbərlərdə də, TikTokda da, ümumiyyətlə xəbərlərdə də uşaqlar etiraz eləyirlər və məncə çox da haqlıdırlar. Keçən ilə nisbətdə bu il imtahanı çox çətinləşdirdiklərini düşünürəm və o yəni keçilməyən sualları salaraq bizə böyük bir haqsızlıq olduğunu düşünürəm. Bəziləri yazır ki, imtahanı yenidən keçirilsin. Mən bilirəm ki, belə bir şey mümkün deyil, imtahanı bir də keçirməyəcəklər. Sadəcə olaraq çox istəyərdim ki, blok imtahanı asan olsun. Heç olmasa onu da eləmirlərsə balları qaldırmasınlar. Yəni ballar heç olmasa salmırlarsa da qalxmasın. Çünki əgər ballar da yəni qalxsa çox uşaq kəsiləcək. Həqiqətən 9-cu sinifdən adətən uşaqlar ciddi şəkildə universitetə hazırlaşmağa başlayırlar. Bizim 3 illik əməyimiz bütün məhv olacaq. Çox yaxşı olardı ki, heç olmasa balları qaldırmasınlar. Hər kəs normal bir fakültəyə düşsün. Mən sizinlə imtahanı necə yazdığımı paylaşdım. Yəni mən bu qədər bacara bildim. Artıq peşman olmağın da yeri yoxdur. Çünki artıq mən peşman olsam, nə bilim, ağlasam, pis olsam, yəni dəyişdirə bilməyəcəm nəticələrimi. Ona görə artıq olan olubdur deyirəm və sadəcə olaraq balımı gözləyirəm. Və onu da deyim ki, yəni siz də pis olmayın. Bloka necə deyirlər, bütün diqqətinizi verin. İnşallah blokdan yaxşı olar. Onsuz da misal üçün mən 3-cü qrupam. Siz də əgər 3-cü qrupsunuzsa, riyaziyyat çox 3-cü qrupun yaralı yeridir və əsasən 3-cü qruplar balı blokda toplayırlar. Sadəcə olaraq tarixə fikrinizi verin, Azərbaycan dilinə verin, çünki 150 bal verirlər onların hərəsi blokda. Bəli dostlar, buraxılış imtahanım mənim bu şəkildə keçdi. Yəni əgər siz də istəsəniz, buraxılış imtahanınız necə keçdi, bunun haqqında yaza bilərsiniz rəylərdə. Mən rəylərin hamısını oxuyuram. Hər kəsə yenidən salamlar. Videonu başlamışam, amma davamını çəkməyi unutmuşam. Yəni arada belə şeylər də olur. Hər nəsə 3-4 gün arayla yenidən videoya davam edirəm. Bu günləri Azərbaycan dili işləyəcəm. Azərbaycan dili test topusundan söz yaradıcılığını işləyəcəm. Amma başqa şeylər də veribdi. Güvəndən də söz yaradıcılığını verib. Bir də Güvən və Kaspidən ismi işləməyi veribdi. Yəni, həmişəki kimi yenə çox tapşırıqdır ana dilindən. İndidən başlayayım ki, sonra çatdıra bilməyəcəm. Hazırlığa biraz tez gəldiyim üçün çöldə oturmuşam. Hava da çox qəşəngdir. Buna görə heç qalxmaq istəmədim. Dedim biraz çöldə oturum.